Teleaparıcı Amil Xəlil nişanlandı. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Space TV-nin məşhur aparıcısı Amil Xəlil nişanlanıb. Mətbuat Az, Yeni Sabah Az'a istinadən xəbər verir ki, ötən gün jurnalistin nişan mərasimi baş tutub. Sosial şəbəkələrdə isə aparıcının bir dəfə evli olması ilə bağlı da məlumatlar yayılıb. Aparıcı bununla bağlı saytımıza açıqlama verib. Amil Xəlil ilk dəfədir nişanlandığını və heç vaxt evli olmadığını deyib. Nə yatıb, nə yuxu gördüm ki, 20 yaşımdan televiziyada çalışıram. Qismət bugünəymiş. Şükür ki, hər şey qaydasındadır. Qeyd edək ki, Amil Xəlil Azərbaycanın məşhur telejurnalistlərindən biri, Space TV-də sosial kriminal verilişlərin layihə rəhbəri və aparıcısıdır.